Xoş gördük. Uzaqdakı yaxınlar verilişini izləyirsiniz. Bugünkü qonağımız Alman-Azərbaycan Dostluq Cəmiyyətinin rəhbəri Naibə Hacıyevadır. Biz Naibə xanımla son günlər bu ölkədə baş verən mühacir alveri və onun törətdiyi fəsadlar barədə danışacaq. Naibə xanım, xoş gördük. Xoş gördük. Naibə xanım, son günlər baş verən mühacir alveri və onun törətdiyi fəsadlar. Bu alverə necə baxırsınız və necə qiymətləndirirsiniz? Ümumiyyətlə, bu alveri... Alverə və bu alveri edənləri mən şiddətli qınayıram. Çünki bu dəfələrlə biz medialarda demişik, belə bir şeyin axırı sonu yoxdur. Lakin bu bizim insanların, Azərbaycandan gətirdikləri insanlara həddindən artıq zərbə vurulur. Onların həm qürurları ilə oynayırlar, həm onları maddi cəhətdən çox dala salırlar, geriyə salırlar, həm də onları psixi çox təsir edir. Naibə xanım, bu mühacir alveri, baş verən qalmaqal Almaniyada yaşayan digər həmvətənlərimizə necə təsir göstərəcəkdir? Onların həyatında hansı izləri buraxacaqdır? Yəni, bu alverdən kənarda olan insanların? Alverdən kənarda olan insanları əlbəttə ki, onların işlədiyi hansı məsləhətdən asılı olmayaraq, yəni onların işindən asılı olmayaraq, hər bir Azərbaycandan, bizim burada demək olar ki, həddindən çox həkimlərimiz var, alimlərimiz var, sənətkarlarımız var, rəssamlarımız var və ya zavodlarda, fabriklərdə normal iş insanlarımız var. Hansı ki, onlar almanlarla və əznəvlərlə eyni bir yerdə işləyirlər. Əlbəttə ki, bu gözəl bir şey deyil. Hər birinə, hər bir insana istər-istəməz təsir göstərir. Amma ən böyük təsir bura gətirdikləri insanlara göstərir. Çünki burada Alman dövləti bunun izinə düşür. Kimi gətirdilər, neçə nəfər gətirdilər, hardan gətirdilər və o insanlar ki, bu alverlə məşğul olan alverçilərlə, elə deyək, insan alveri ilə məşğul olan insanlarla əlaqədədirlər, onların hər birinə hər tərəfli təsir eləyir. Bayaq dediyim kimi, həm psixi, həm maddi. Bu insanları dala Azərbaycana göndərirlər. Bu insanlar ümid edib onlara gəliblər. Amma çox təəssüflər olsun deyəni, ümid edib gəliblər buraya. Onları başqa, necə deyərlər, onları gətirərkən onlara elə bir ümid veriblər ki, artıq onları Almaniyaya düşən kimi onların evləri olacaq, oturumları olacaq, hər bir şəraiti olacaq. Və bunlar Azərbaycandan evlərini satıb, əşyalarını satıb, bütün mülklərini satıb, buraya gəldikləri zaman təmiz başqa bir, necə deyərlər, həyatla qarşılaşırlar. Yəni, bu dediklərinin 99% yanlışdır. Və bunlar gətirdikləri zaman dəhşətlisi oradadır ki, bu insanlar bizə çox zəng edir, bizdən kömək istəyir, imdar istəyir, biz bunlara heç sürə kömək edə bilmirik. Bunlar gəldiyi zaman hava limanından aldıqdan sonra artıq bunların heç bir işləri ilə məşğul olmurlar. Heç bir sənətləri ilə məşğul olmurlar. Bunlar Almaniyaya düşdükləri zaman Alman dilini bilmirlər. Yəni, çox həddindən çox çətinliklərlə özləşirlər. Bu, çox ağır bir, acınacaqlı bir hadisədir. Və dediyim kimi, heç bir sonu olmayan bir hadisədir.
O qaldı bizlərə, əlbəttə ki, biz gəlmişik, 30 ildir burada yaşayanlar var, 35 ildir yaşayanlar var. Yeni gələnlər var, 10-15 ildir burada yaşayanlar var, 5 il. Burada gəlib iş əlaqəsi ilə, iş yolu ilə gələnlər var. Məsələn, həkimlərimiz var, incinerlərimiz var, informatiklərimiz var, siyasətçilərimiz var, gəlib burada işləyirlər. Bunlara da çox ağır təsir edir. Bunlara da çox mənfi təsir edir. Ən çox təsir, dediyim kimi, yenə Azərbaycanın özünə böyük bir ağır, acınacaqlı bir təsirdir. Dövlət üçün, vətən üçün. Gözəl bir şey deyil, yəni gözəl qarşılanılacaq bir şey deyil. Bir də mən sizə burada demək istəyirəm ki, Siyahş bəy bunu çox arzum idi, bunu əslində bir açıqlamaq. Belə acınacaqlısı da odur ki, bu ki Almaniyaya gəldilər, yollara tökdülər insanları, özləri yollara çıxdılar, nümayişlər etdirdilər vətən üçün, dövlət üçün. Yəni, xoşa gəlməz hərəkət etdilər, yəni, korrupsiyaya qarşı dedilər, azadlıq istədilər. Yəni, bunu istəyənlər özləri bunu edirlər. Bunu bugün etmirlər, bu işlər, yəni, mən Almaniyaya gələnim bu şeylərlə qarşılaşıram. Həm özləri korrupsiya içindədilər, insan alveri içindədilər, yəni, həddindən çox, ən ağır, yəni, ən xoşa gəlməz işlərlə özləri məşğul olurlar. Və özləri də çıxıb əksini bunu dövlətin adına yazmaq istəyirlər. Yəni bu insanların bu hərəkətləri ilə artıq xalqımız gözlərini açmalıdırlar. Biz burdan Almaniyadan xalqımıza dönə-dönə mediyalarda demişdik, düzgün yola gəlin, bu yol düzgün yol deyil. Amma nədənsə bu xalq da bunlara inanır. Artıq biz onların gözünü açmalıyıq və deməliyik, inanmasınlar. İnsan çox üzücü bir haldır, yəni gənclərimizi burada görmək və ya yaşlılarımızı görmək. 5 il burada qalırlar, sonra vətənə döndükləri zaman yenidən o həyata alışmaları, yenidən o stresləri keçirmələri, artıq evlərini satıb gəliblər, döndüklər, Azərbaycana döndükləri zaman bunların. Artıq ev eşikləri yoxdur. Qazanc, əvvəlki qazanc deyil, yəni işlərini itirirlər bu insanlar, işsiz qalırlar. Yəni böyük bir psixoloji hala da düşürlər bunlar. Bunlara psixoloji da çox pis təsir edir. Buna görə də biz istəyirik ki, şəxsən mən bir daha sizin kanalın, sizin verilişdən istifadə edib, yəni xalqıma demək istəyirəm, xalq artıq gözlərini açsınlar. Heç bir zaman yəni bunlara xeyir gəlməyəcək bu insanlar. Bu Almaniya elə bir dövlətdir ki, asanlıqla heç bir insanı burada saxlamır, heç bir ailəni asanlıqla burada saxlamır. Naibə xanım, yerli əhalinin bu hadisəyə münasibəti necədir? Siz insanların arasında olursunuz, söhbətlər aparırsınız. Bilirsiniz, bu artıq böyük medialarda çıxan bir medialarda çıxıbdır bu hadisə. Əgər bunu medialarda veriblərsə, deməli, verdilərsə, həqiqətən də verdilər. Biz özümüz oxuduq, şəxsən mən 2 dənə qazetdə oxudum Almaniya üzrə. Əlbəttə ki, çox pis qarşılayırlar, yəni, çox qınayırlar. İstər-istəməz burada yaşayanlara bayaq dediyim kimi təsir göstərir. Almaniyada da insanlar, hər insan eyni fikirdə deyil. Sadəcə belə bir şeyləri görəndə istər-istəməz Almaniyanın özünün içində belə, məsələn, Hitlerin qovçuları, bilirsiniz, bu hafta bir nəfərlə söhbət eləmişdik. Bundan daha geniş istifadə edirlər, xaricilərə qarşı münasibətləri artıq medialarda başlayıb geniş müzakirə edirlər. Xaricilərə qarşı münasibətləri daha da xoşa gəlməz qarşılanır. Və dediyim kimi, Azərbaycan üçün, dövlətimiz üçün, xalqımız, millətimiz üçün heç xoşa gəlməz bir hərəkət deyil. Həddindən artıq qınadılmaz bir, çox qınayır bu insanların hərəkətlə. Yəni, əgər hər hansı bir savadsız, oxumamış bir insan bunu edərsə və ya necə deyərlər, orta səviyyədə bir insan bunu edirsə, bəlkə də insan düşünür ki, göz bağlamaq olar, amma bunu edənlərin hansı vəzifədən gəlib, nə üçün gəlib və nəyə qarşı çıxırlar və özləri eyni hərəkət edirlər. Həqiqətən də çox adınacaqlı bir.
Nabə xanım, təxminə belə bir rəqəm yoxdur ki, nə qədər insan bu alverçilərin toruna düşübdü, onların, yəni Alman mediası belə bir şey yazırmı? Alman mediası hər zaman biraz örtülü yazır. Örtülü yazır, açıq yazmır. O vaxta kimi ki, bu məhkəmə yolu ilə təsdiqlənməlidir. Məhkəmə yolu ilə təsdiqləndikdən sonra bu açıqlama verilir. Elə bir şey yoxdur. Amma insanlar arasında söhbət gedir. Yenə deyirəm, bu insanlar sadəcə bu gün etməmişlər bu insan alveri ilə bir gün, iki gün məşğul olmamışlar. Uzun illərdir bu işlə məşğul olurlar. Bunlar bir-iki nəfər deyirlər. Yəni, burada saysız eləmci insanlarımız var. Yenə deyirəm, işte, Avropanın hər bir yerində bu yola düşənlərin, normal, saf xalqımızı yola salanların yanlarına məcbur edənlərin sayı çoxdur burada. İndi Almaniyada ilk öncə Alman dövləti bunun izinə düşüb. Yəni, bunu da belə buraxmayacaqlar. Bizə elə gəlir ki, bizim buradakı təcrübəmizə görə. Sayımız çoxdur. Normal xalqımıza zərər vurulan insanları həddindən çox sayı var. Yəni, 300-ü keçir. 300-ü keçir. Bu halda da, yəni bu anlarda da çox həddindən çox həyəcan keçirir. Acıyırıq o insanlara. Həqiqətən də çox gözəl insanlardır, çox gözəl ailələrdir. Şəxsən mən fəxr edirəm ki, bu ailələr burada yaşayırlar. Amma nə yolundan gətiriblər bunlar? Yenə deyirəm, əgər bu insanlar xalqının və ya Azərbaycanın dövlətinin, dövləti bir tərəfə qoyar və indi bunlar əsas xalqa zərər vurublar. Xalqının qədir, yəni xalqını düşünürsə, nəyə görə pulla gətirir? Nəyə görə evini satdırıb gətirir? Biz çox istəyirik burada bizim sayımız artsın. Bizim burada gözəl günlərimiz var, şad günlərimiz var, bizim xeyir işlərimiz var. Yəni istər-istəməz şər işlər də qarışır bura biz. Dədi istəmədik bu olan bir şeydir. Biz bir-birimizə burada dəstək və bu qədər insanlarımızın olmağına mən qarşı deyiləm. Əksinə sevinirəm biz bir araya gələndə. Azərbaycanlıyıq, toplumuq, dəstəyik. Gənclərimiz var, ailələr var, uşaqları universitetlərdə oxuyur. Çox təmiz ailələrdir. Yəni, bu uşaqların hərəsi bir universitetdə oxuyur və ya oxuyub bitiriblər, hər bir xəstəxanada bir həkim işləyir. Bunların hər biri bir cəmiyyətdir. Bunu biz bu tərəfini də deyək, yəni. Amma nəyə görə bunları aldadıb gətirib, sonra geriyə göndəmir? Buna biz acıyırıq. Yəni, mən buna niyə vurgulayıram? Sabah bu verilişi dinləyərkən xalq başa düşməsin ki, biz onların buraya gəlməyini istəmirik. Amma düzgün yolla, necə deyək, qanunun yolla gəlmələri, yəni gəlib aldanmamalarını biz istəyirik. Başqa. Naibə xanım, siz də vurguladınız, zaman-zaman da Azərbaycan mediasında mühacir biznesindən, onun qurbanlarına bağlı yazılar yer alırdı. Necə düşünürsünüz, biz gecikmişik, yoxsa Alman polisi gecikibdir? Siz də dediniz ki, illərdir belə hadisələr var idi, məlumatlar var idi. Niyə vaxtında biz həyəcan təbili sala bilmədik ki, bu cür neqativ hallar olmasın? Bilirsiniz, Azərbaycan əslində gec reaksiya verməzdi. Çox vaxtında reaksiya verdi. Yenə deyirəm, çox təəssüflər olsun ki, xalq istər-istəməz bizə inanmır. O bir tərəfə inanır. Çünki onlar ümid yeri axtarırlar. Hərə bir yolla yollar açılıb da artıq 20 ildir sərhəd açılıb hər tərəfə 20 ildən çox olar. İnsanlar amma bu son ildə daha çox oyandılar dün sosial şəbəkələr vasitəsilə. Dünyanı gəzmək istədilər, dünyanı görmək istədilər. Hərə bir tərəfini deyək ki, Almanlar da başqa dövlətlərə yaşamağa gedir. Yəni sadəcə bizim dövlətdən, bizim xalqdan getmir söhbət. Bizim xalq da əlbəttə ki, yol açıldı, gəlmək istədilər. Amma asan yolu, biz elə bir xalqıq ki, hər zaman belə özümüz əziyyət çəkmək istəmirik, düşünmək istəmirik. Yəni, hamıya aid deyil, amma böyük bir qisminə aiddir, həqiqətən də belədir. Bunlar öz dil kursuna gitmək istəmirlər, məsləh bunlara çətin gəlir və ən asan yolu nədir? Bunu verək biz aparsınlar, necə olur aparsınlar, amma gerisini düşünmürlər. Ümid bəsləyirlər və inanırlar. Bu insanlar da elə inandırıcı danışırlar ki, biz əlbəttə ki, biz çoxdan yaşayırıq, bizim gözümüz açılır, biz artıq çoxdan xaricdə yaşayırıq. Biz buna inanmırıq. Biz sizə deyəndə, siz buna inanmayın, onlar
inanırlar, asan yoldu gəlirlər. Bu böyük bir dərddir, həqiqətən də çox böyük bir dərddir. Mən sizi buradan bir qardaşımızın adını çəkə bilərəm. Berlində yaşayır, özü alimdir. Qurban Ələkbərov çox mediyadadır. Bəli, tanışdır. Bu insan açıq-açıq vurğulayır. Bunu etməyin, onu etməyin. Mən son zamanlar onun yazılarını oxuyarkən, kommentlərə baxarkən dəhşətə gəlirdim. O Qurban bəyə elə bir kommentlər bəzən yazırdılar ki, sanki o xalqın, necə deyərlər, düşməni də istəməyənidir. Əslində bu insan açıq-açıq düzgün yazırdı ki, bəs bu yolu tutmayın. Burada sizə heç kim kömək edə bilməz, sizin axırınız yoxdur, bu işin axırı yoxdur. Elə oldu ki, bəzən axır vaxtlar öz dostları olan üstünə baxmışdı. Amma baxıram, məsəl üçün, bu hadisədən sonra hamısı susur. Və ya biz bir şey deyərkən, biz insanlara düz yolu göstərərkən, bunlar elə bir kampaniya yaradıblar ki, söhüş kampaniyası. Bunu da bütün artıq dünya bilir ki, bu insanlar bir söhüş kampaniyası yaradıb. Bir söz deyən kimi söhüşlə üzümə keçirdilər. Ona görə də biz istər-istəməz geriyə çəkilirdik. O ki, qaldı bu insanların buradakı alverinə, biz onlara da dəfələrlə vurgulamışıq, siz düzgün hərəkət etmirdiniz. Və onlar bizim qarışmamağımız etdiyidir. Burada da Almanya dövləti elə bir şey ki, biz gedib onları şikayət etməyə ömür boyu etməriydi. Çünki Alman dövləti özü hər şeyi zamana buraxır. Birdən ödümə keçmir, yəni birdən əl atmır bu işləri. Çox təəssüflər olsun ki, həddindən çox gedib başladılar bu hadisə ilə maraqlanmağa, amma yenə də gec deyil. Nəyə görə? Çünki artıq ən azından o biri insanları bu hadisələr baş verməz. Yəni o biri insanları, xalqımız bu dəqiqə yüzlərcə insanların yəni səs gəlir, zəng gəlir, telefon gəlir ki, bəs onları da gətirmək istəyiblər və ya burada nə qədər insanlarımız var, zəng eləyirlər, mən necə kömək edə bilərdim. Siz də kömək edə bilmirik. Biz onlara kömək edə bilərik, onların uşaqlarının sənədlərini baxtaya yazdıra bilərik və ya bir nə istə tərtmə edə bilərik. Başqa türlü mümkün deyil, kömək edə bilmərik, ona görə də inanmasın, xalq buna inanmasın. Xalq mediyada, mən özüm şəxsən baxıram, Siyavuş bəy mediyaları çox izləyirəm xəbərləri, Azərbaycanda baş verən hadisələri. Kommentlərə baxarkən yazılar yalandır. Yox, yalan deyil. Dövlət kanallarında verilən bütün xəbərlər, demək olar ki, mən deyərim, 99% düzgün xəbərlərdir və buna inansınlar, düzgün adım atın. Bir yola çıxdıqları zaman insanlar, xalqımız öncə düşünsünlər, hansı yol daha rahatdır deyil, hansı yol daha onlar üçün məsuliyyətlidir. Nabixam, son olaraq, rahat həyat dalıncan, firavan həyat dalıncan öz ölkəsini tərk edib başqa ölkələrə üz tutanlara, eyni zamanda bizim həm vətənlərimizə, burada yaşayan azərbaycanlılarımıza nə deyərdiniz? Birinci Siyavuş bəy, ilk öncə onu deyim ki, son rahat yolla maddiyyat əldə etmək heç bir yerdə yox. Yəni, düzdür, bəziləri sosiala güvənir Almaniyada. Niyə axın Almaniyadır, Avropada? Orasında vurgulayım ki, həqiqətən də Almaniyada bəzi, məsələn, tibbi sığortalar var, çox gözəl qanunlar var, sosial yardımlar var. Yəni, onun üçün axın bura gəlir. Amma bu xalqımız bilməlidir ki, onlar bir müddət bunu alacaqlar. Amma sonra Alman dövləti onları rahat buraxmıyor. Onlardan iş tələb edir, onlardan sənət tələb edir. Elə bayaq bir sual vermişdik. O suallardan da bu cavab var bunun içində. Məsəl üçün, ən çox insanları burada niyə geriyə göndərirlər? Birinci, bizdə Azərbaycanda müharibə yoxdur. Müharibə dövlətlərindən gələn insanları daha tez qəbul edirlər. İkinci, bura gəldiyin zaman, Almaniyaya gəldiyin zaman 2018-dən sonra gələnləri başa qəbul etmirik. 2018-ə qədər gələnlər, onlar mütləq təhsil dalınca getməlidirlər, fərq etməlidir, məsləyə əldə etməlidirlər, işlə təmin olunmalıdırlar. Əgər bunlar yoxdursa, bunu da iş icazəsi almaq da asan deyil. Bunun üçün də çox əziyyət çəkilməlidir. Proseslər yetməlidir. Yəni, insan var, deyirlər ki, yox, iş yoxdur, işçi icazəsi vermirik işləməyə.
Gəlib otururlar evlərində, rahat nə var, nə var, sosial yardımı var. Gözəl pulda oturmuşuq. Biraz da qara işləyirik orada burada. Qazanc əldə edirik, rahatıq. Yox, rahat deyilsiniz. Vaxt gəlir, Alman dövləti artıq bunları məcbur edir bu iş dalınca getməyə. Bu dəfə nə edirlər? Məcbur qalırlar. Bu insan alveri ilə də məşğul olanlara bu fürsət lazımdır. Yollara düşsünlər, dövləti pisləsinlər, oradan bir şəkil çəksinlər, video çəksinlər, atsınlar, versinlər dövlətə, miqrasiyaya, oturum almaq üçün. Bunlar artıq keçmir. Bunlar uzun illər də keçmir. Biz dönə-dönə demişik, yenə deyirik, artıq burada yaşayanların əksəriyyəti özü bilir, özləri bilirlər ki, bu yolla mümkün deyil əldə etmək. Yenə də bu addıma atırlar. Nə olur, sonunda özlərinə psixi təsir eləyir. Özlərinin evlərində rahatsızlıq olur. Yəni, insan həmişə beyində problemlər yaşayır. Bilirlər ki, rahat, artıq rahat deyirlər, artıq oturum yoxdur. Düzdür, bəzilərinin nə yolla olursa alırlar və ya iş əldə edirlər, işləyirlər. İş dalınca gedirlər, onlar alırlar. Amma çox, həddindən çox az adamlar alır. Ona görə də mən bu Azərbaycan, buradan, Almaniyadan Azərbaycan xalqına səslənirəm. Yenə deyirəm, bu asan yol deyil. Yəni, heç bir yerdə asan, rahat çörək qazana bilmirsən, əziyyət çəkməlisən, əziyyət çəkmirsənsə, rahatlıq, yəni, yenə deyirəm, bir müddət var. Sosialdan keçinirsən, amma sonra məcbursan iş dalınca getməyə. Ona görə də ilk addım atarkən həddindən çox düşünsünlər. İlk öncə burdan deyirəm, yəni bəzən elə olur ki, inanın ki, mən insanlar mənə zəng eləyəndə onları tanımıram, üzlərini görmürəm, amma yalvarıram ki, evinizi satmayın. Nəyiniz varsa satmayın. Yəni satıb bu insan alverçilərinə verib sabah evsiz eşiksiz qalır. Buradan 2-3 ailə getdi, gənc ailələrdən gələdilər mənə. Gediblər, heç bir şeyləri yoxdur, sığınıblar ananın, atanın yanına, gəlinin, qardaşın yanına. Bu da bir həyat deyil, nə zamansa stres getirir insanlar. Ona görə də çox, həddindən çox düşünmələri lazım insanların, hansı yola gedir, nə yolla gedir. Yəni, real addım atmaları lazım. Ay, göz bağlı, hər şeyi satdım, gəldim. Bu bir, necə deyərlər, onlar üçün bir lözum, bu nədir deyim almanlarda, bir çıxış yolu deyil. Çıxış yolu deyil ki, mən getdim, artıq rahat olacağım. Yəni, mümkün deyil. Buradan videolar çəkib atırlar onlar üçün. Məsələn, siz gəlin, biz gəldik, belə həyat yaşayırıq, siz də gəlin, inanmasın. Gəlib kamplarda yaşayırlar, zülümlər çəkirlər. Nə inanmasınlar bu şeyi? Təşəkkür edirəm, Naibə xanım. Siz qeyd elədiyim kimi uzun illərdir ki, Almaniyada yaşayırsınız, Azərbaycanın orada təbliğatı ilə məşğulsuz. İnanıram ki, indən belə də xalqımızın və ora firavan həyat dalıncan üz tutan insanların yolunda bir mayaq olasınız, onlara düz doğru nə olduğunu, həqiqətin harada olduğunu göstərə biləsiniz. Minnətdaram ki, qonağımız oldunuz. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Kanalınız açılandan Siyavuş bəy həqiqətən də çox ciddi məsələlərə toxunursunuz və bu çox vacib məsələlərə toxunursunuz. Bu da inanıram ki, bizim xalqımızın, yəni xaricə gəlmək istəyən, arzusunda olanların, gəlmək istəyənlər bu sizin kanal vasitəsilə bu həqiqətləri eşidərlər. Və sizə təşəkkür edirəm ki, belə bir kanal açmışsınız. Çox sağ olun və ciddi məsələlərə toxunursunuz. Minnətdaram. Belə dəyərli tamaşaçılar, xatırladım ki, qonağımız Almaniyanın Bonn şəhərində fəaliyyət göstərən Alman-Azərbaycan Dostluq Cəmiyyətinin rəhbəri Naibə Hacıyeva idi.